İnfo Xəbər kanalından hər kəsi salamlayırıq. Bu cür xəbərlərin davamının gəlməsini istəyirsinizsə, kanalımıza abunə olmağı və süjetlərimizi bəyənməyi unutmayın. İndi isə keçək xəbərə. Türkiyə Prezidenti G20 dövlət başçılarının Romada keçirdiyi görüşdən sonra Şotlandiyanın Glasgow şəhərində keçiriləcək beynəlxalq iqlim konfransında iştirak etməyəcək və Romadan Ankara'ya qayıdacaq. Bu barədə İngiltərə media qurumu Middle East AM məlumat yayıb. Media quruluşu bildirib ki, Şotlandiya rəsmiləri Türkiyənin istədiyi təhlükəsi protokollarının çoxunu qarşılaya bilməyəcəyini bildirdikdən sonra Erdoğan Glasgow səfərini təxirə salıb. Romadakı Türkiyəti vəziyyət barədə ABŞ rəsmilərini məlumatlandırıb və bundan dərhal sonra Erdoğan-Biden görüşü təşkil edilib. Halbuki liderlərin görüşünün Glasgow'da keçirilməsi gözlənilirdi. Məlumata görə Prezident Bidenin Romada 85 avtomobildən ibarət təhlükəsi protokolu var və bu Glasgow'da da qarşılanacaq. Buna bənzər bir tələb də Türkiyə tərəfindən edilib, Romada tətbiq edilən təhlükəsi protokolunun eynisini istəyib. Bugün Cüdo Federasiyasına növbədən kənar seçki keçirilib. Seçki Gənclər və İdman Nazirliyinin inzibati binasında baş tutub, Kanalaz Qaynarı infoya istinadla xəbər verir ki, seçkinin nəticəsinə əsasən Rəqəmsal İnkişaf və Nəqliyyat Naziri Rəşad Nəbiyev Cüdo Federasiyasının yeni prezidenti olub. Qeyd edək ki, nazir bu postda Rövnən Qabdollayev əvəz edib. Rövnən Qabdollayev 2015-ci ildən federasiyaya rəhbərlik edirdi. Ermənistanda Qarabağ məsələsi sərhədlərin demarkasiya və delimitasiyasından sonra tamamilə gündəlikdən çıxarılacaq. Sərhədlərin delimitasiya və demarkasiyası ilə bağlı sənədlərin imzalanması ilə Ermənistan dövləti rəsmi şəkildə Qarabağı Azərbaycan torpağı kimi etiraf etmiş olacaq. Bu sözləri erməni siyasi icmalçı Qalus Qriqoryan deyib. Bu yaxınlarda Nikol Paşinyan etiraf etdi ki, Zəngəzurda müəyyən əraziləri Azərbaycan tərəfinə təqdim edib. Paşinyanın sözlərinə görə bu qərar hərbi əməliyyatların yenidən başlanmaması üçün verilib. Hazırda Bakıda nəinki Zəngəzur dəhlizi barədə söhbətlər dolaşır, həm də Azərbaycan tərəfi Zəngəzur dəhlizinin əməli surətdə həyata keçirilməsi ilə məşğul olur. Keçək Təhlükəsizlik Şurasının katibi Armin Qriqoryanın bu günlərdə bəyan etdiyi fikirlərə. Ermənistan demarkasiya və sərhədlərin delimitasiya prosesinə başlamağa hazırdır. Bu deməkdir ki, Arsaq məsələsi bir dəfəlik bağlanıb. Biz ermənilər də etiraf edirik ki, bu Azərbaycan torpağıdır da erməni ekspert qeyd edib. Tanınmış Qarabağ qazisi, jurnalist Rey Kərimoğlu, xalq yazıçısı Çingiz Abdullayevi tənqid atəşinə tutub. O, Çingiz Abdullayevin 1-ci Qarabağ müharibəsini qəbul etməməsinə sərt reaksiya verib. O, yazıçıdan üzr istəməsini tələb edib. Ayıb Rey, Çingiz Abdullayev deyib ki, 1-ci Qarabağ müharibəsi olmayıb yalandı. Bu adama deyin ki, müharibə olub, ayıb da. 1-ci Qarabağ müharibəsində 18.500 nəfər şəhid olub, 3.700 nəfər itkin düşüb, 39.500 nəfər yaralanıb. Üzrxahlığını gözləyirik. Qeyd edək ki, xalq yazıçısı bir müddət əvvəl vətən müharibəsi haqda özünü Facebook hesabında paylaşım etmişdi. Mən 1-ci və 2-ci Qarabağ savaşı terminlərinin əleyhinəyəm. 1-ci Qarabağ müharibəsi olmayıb. Müharibə ki, dövlətin orduları arasında silahlı konfliktə deyilir. Bu isə sadəcə yox idi. Sovet süquta uğradığı vaxtdan bizim sadəcə xalqın özünün müdafiə məqsədli yaratdığı könüllülər dəstəsi var idi. Qonşularımızın isə yetərincə sayda hazırlıqlı zabitləri olsa da, keçmiş savad komandirlərinə pul ödəyərək onların texnika hətta canlı qüvvəsindən istifadə edirdilər. Hərbi prokuror Xanlar Vəliyev tərtərişi ilə bağlı açıqlama verib. Xanlar Vəliyev bildirib ki, onlara daxil olan məlumat əsasında 2017-ci ilin may ayında cinayət işi başlanılıb. İstintaq zamanı bir neçə adamın dövlətə xəyanət etdiyi sübut olundu və onlara ittiham verildi. Məhkəmə məsuliyyətinə cəlb olunmaları üçün haqlarında ittiham aktları ilə birlikdə cinayət işləri məhkəmələrə göndərildi. Məhkəmələr tərəfindən təsdiqləndirilən şəxslərə hökm çıxarıldı. Sonra həmin hökmlərdən apellyasiya və kassasiya şikayətləri verildi. Göstərilən şəxslərin həmin cinayətləri törətməsi barədə verilmiş hökmlərin əsaslı qanuni olduğu müəyyən olunduğundan hökmlər qüvvədə saxlanıldı. Bununla yanaşı hərbi prokurorluq tərəfindən aparılan istintaq zamanı müəyyən olundu ki, istintaqdan öncəki bir neçə gün dövlətə xəyanətdə şübhəli bilinən ayrı-ayrı şəxslərə qarşı qanundan kənar çox ciddi fiziki zorakılıq tədbirləri həyata keçirilib. Nəticədə biz cinayət işi başlayana dək bir nəfər şəxs vəfat etmişdi.
Mən şəxsən özüm, eləcə də baş prokurorun birinci müavini Rüstəm Usubov, hərbi prokurorun müavini Şəfahət İmranov, idarə rəisi, baş prokurorun köməkçisi ilə birlikdə həmin hərbi hissəyə getdik. Biz müəyyən etdik ki, həmin hərbi hissədə kütləvi şəkildə hərbiçilərə qarşı qeyri-qanuni formada işgəncə tədbirləri həyata keçirilir. Mənim tələbimdə Müdafiə Nazirliyinin tibb xidmətindən gələn böyük briqada həkimləri oradakı şəxslərə müayinə etdi. Çox ciddi fiziki zorakılıq tədbirlərinə məruz qalanlar mərkəzi hospitala yerləşdirildilər. Həmin adamların böyük bir qisminin həyatı xilas edildi. İşgəncə faktı ilə bağlı cinayət işi başlandı və 16 nəfər müxtəlif vəzifəli şəxslər məsuliyyətə cəlb olundu. Sonra barələrində müxtəlif uzun müddətli azadlıqdan məhrum etmə ilə bağlı hökmlər verildi. Onların hökmdə verdikləri şikayətlərə apellyasiya və kassasiya instansiyaları təmin etmədi. O istədiyini istədiyi yerdə edir və heç vaxt buna görə cəzalandırılmır. Erdoğan ciddi regional oyunçuya çevrilib. Böyük Turanı gerçəkləşdirməyə doğru gedir. Bunu Erməni Amerikan Araşdırmalar Mərkəzinin həm sədri Surin Sarkisyan İravanda keçirilən bir konfransda deyib. Türkiyəni işğalçılıqla ittiham edən Sarkisyan Erdoğan haqqında skandal ifadələr işlədib. O, İraqın suveren ərazisini işğal edir və kürdlərə nə etdiyini bilirsiniz. 2017-ci ilin mayında ABŞ-a səfəri zamanı onun xüsusi mühafizəçiləri Vaşinqtonun mərkəzində ABŞ vətəndaşlarını döydülər və bütün bunlara görə Erdoğanı kimsə cəzalandıra bilmir. 24 noyabr 2015-ci ildə Suriyada Rusiya təyyarəsini vurdu və yenə də heç kim onu cəzalandırmır. O ciddi regional oyunçuya çevrilib, çünki çox güclü ordusu var və əslində Böyük Turanı reallaşdırmaq yolundadır. Türkiyəyə qarşı ittihamlarını davam etdirən erməni Zəngəzur dəhlizindən danışaraq İrana da çağırış etməyi unutmayıb. Sünik İran üçün təkcə xarici sərhəd deyil, həm də İranın və Avrasiya İqtisadi Birliyinin yeganə quru sərhədidir. İran Türkiyədə müstəqil marşruta sahib olmaq istəyirsə, Qara dənizə çıxmasının tək yoludur. İran Ermənistanla sərhədini itirərsə, o zaman Türkiyənin təsiri altına düşər, deyə Sarkisyan qeyd edib. Əlbəttə, Surin Sarkisyanın açıqlamaları hər zaman qarşılaşdığımız və dünyada da artıq bəlli olan erməni həyatsızlığının növbəti nümunəsidir. Başqalarını işğalda ittiham edəcək və ən axırıncı dövlət də məhz Ermənistandır. Ermənilər BMT-nin çıxardığı 4 qətnaməyə rəğmən 30 il Azərbaycanın Qarabağ bölgəsini işğal altında saxlayırdılar. Yəni, Ermənistan rəsmən BMT qətnamələri ilə işğalçı dövlət hesab olunurdu. Azərbaycan məhz BMT qətnamələrini həyata keçirərək 30 ildən sonra erməni işğalçılarını Qarabağdan qovdu. Əhalisi 2 milyonu keçmədiyi halda Xəzər dənizindən Qara dənizədək böyük Ermənistan xülyası ilə yaşayan və kütləvi psixozdan əziyyət çəkən ermənilərin başqalarını ittiham etmələri həqiqətən də çox ironikdir. Türkiyəyə gəlin rəsmi Ankara, İraqda və Suriyada Kürd qardaşlarımıza qarşı deyil, ermənilərlə də dostluq münasibətində olan PKK terror təşkilatına qarşı mücadilə edir və bu mücadilə beynəlxalq konvensiyalar əsasında aparılır. Türkiyə Suriyada 1998-ci ildə imzalanmış Adana müqaviləsi əsasında terora qarşı mübarizə aparır. Həmçinin İraq dövlətinin razılığı əsasında eyni zamanda bölgədə yaşayan Kürd xalqının istəyi ilə terror təşkilatı PKK-ya qarşı mübarizə aparılır və sevindirici haldır ki, bu mübarizə son illərdə böyük mənada öz nəticələrini verməkdədir. Görünür elə erməniləri və onların arxasında duranları da buna rahat edir. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan İtaliyada qatıldığı 20 samiti çərçivəsində görüşdüyü Fransalı həmkarı Emmanuel Macronla Ermənistan-Azərbaycan məsələsini müzakirə edib. Bu barədə Türkiyə Prezidenti jurnalistlərin suallarını cavablandırarkən deyib. Macron görüşdə Cənubi Qafqazı gündəmə gətirdi. Dedim ki, mən ötən həftə orada olmuşam və hazırda Cənubi Qafqazda müsbət addımlar atılır və qardaşım İlham Əliyev də bu müsbət addımları qətiyyətlə davam etdirmək istəyir. Hətta Paşinyanla da görüşü olub. Bu görüşdə də regionda altılıq platformanın yaradılması məsələsi gündəmə gəlib. Rusiya, Azərbaycan, Türkiyə, İran, Gürcüstan və həmçinin Ermənistan hamısı razılaşsa belə bir sülh platforması yaradacağıq. Bizim dərdimiz budur. Bu da həll olsa yaxşı olar deyə Erdoğan bildirib.